Qarpızın içərisində gizlədilən 63 kiloqramdan artıq narkotik vasitə aşkar edildi. Azərbaycan ərazisindən tranzit keçməklə İran İslam Respublikasından Rusiya Federasiyasına dırnaqarası təzə qarpız yükü aparan nəqliyyat vasitəsinə stasionar rentgen qurğusunda aparılan yoxlama zamanı yükdə şübhəli cizgilər müşahidə olunub. Əsaslı yoxlama zamanı kinoloji xidmət iti 42 qutuya çevik reaksiya verib və həmin qutulardakı 84 ədəd qarpızın içərisindəki bağlamalardan falqaya bükülmüş formada gömrük nəzarətindən gizlədilən qablaşdırma ilə birlikdə ümumi çəkisi 63 kiloqram 417 qram qurudulmuş marihuana aşkar olunub. Faktla bağlı araşdırma aparılır.